Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özəl. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Özəl yenidən efirdədir, yeni ayımızın artıq ilk günləri və bu gündə mən sizə maraqlı söhbətləri ilə, hit mahnıları ilə, bol rəqsləri ilə, pozitiv əhval ruhiyyəsi ilə Roza Zərgəlini dəvət etdim bu axşam. Nə oldu, oldu, döndüm sənə yar. Döndüm sənə. Xoş gəldiniz, səfa gətirdiniz. Çox gözəl bir gündür. Hər kəs ekrana yaxın əyləşsin. Maraqlı söhbətlər olacaq. Ən son mahnılarım da burada olacaq. Özəl olaraq sizlər üçün. Performanslar olacaq. Bəli. O mahnılara
qurulmuş şovlar olacaq. Bəli. Elə ilk təqdim etdiyimiz Roza Zərgəli repertuarının ən mega hitlərindən Qırmızı Güllər mahnısını Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin Aysel rəqs qrupu müşahidə elədilər. Çox gözəl uşaqlarımız rəqs alqışlayın, alqışlayın, özünüzü alqışlayın. Bravo sizə. Çox gözəl. Qırmızı güllər, qırmızı libasda. Sizdə də bir neçə məqam var idi da belə qırmızı. Uşaqlara uydum ki, qırmızı olum. Amma hər zaman gənclər addımları ilə bizi sevindirir. Bu gün də Aysirex qrupu bravo ki, bəziləri də burada xoreoqrafiya akademiyasında təhsil alırlar. Mən də orada dərs deyirəm bildiyinə görə. Ona görə uşaqlarıma deyim, məlim, məsələn, mən burada müəllimə deyirəm, burada müğənnidir. Burada müğənnidir. Roza Zərgəli bir deyil, bir neçə mahnınıza onlar maraqlı rəqs hazırlayıblar. Amma sizin də, deməli, sırf bu proyektdə cəlb elədiyiniz rəqslər var. Öz rəqs qrupamız var. Onlar da irəliyən dəqiqələrdə sizə təqdim edəcəm. Maraqlı qızlar, maraqlı kostyumlar, maraqlı rəqs quruluşları İnşallah. Və özəl olaraq özəldə. Maraqlı söhbətlər də öz yerində. Aysel rəqs qrupu mən sizi özəl kulisə yola salıram. Çünki birazdan növbəti mahnıda görüşürük. Çox sağ olun. Bravo, təşəkkürünü təşəkkür bildirəm. Təşəkkür edirəm. Biz tək deyilik. Bizim özəl komandasının digər üzvləri də Yolçu Bənd komandasıdır. Bəli. Yolçu Bənd bir-birindən istedadlı musiqiçilər. Bu axşam Roza Zərgəlini müşayiət edəcəklər. Əvvəla soruşum ki, necəsiniz? Mən nə var, gözələm. Nə yox? Yerimizi dəyişək. Hə, yerimiz mən də onu əslində mən, təklif eləmək mən istəyirdim. Mən görürəm ki, sən elə qalmışsan belə hər ikimizə sərtəli budur. Yenidir ki, yaxşı ki, dostlar bir-birini tanıyır. Bəli. Çox gözəl. Bu il sənətlə bağlı çox maraqlı iri-iri addımlardan addımlayırıq. Bugün də ekskluzivləri təqdim eləyəcək. Dəyişik tərzlər oldu. Dəyişik tərzlər oldu. Artıq elə özüm özümə dönürəm yavaş-yavaş. Görək, irəliyən. Özünüz özünüzə dönürsünüz. Bəli, çünki nə demək illər bu? Bundan öncə, yəni artıq martın 21-i, yəni demək olar ki, bir neçə həftə bundan öncə, profesional olaraq səhnədə 23 ilmi qeyd etdim, amma böyük qeyd etmədim. Çünki bilirsən ki, keçən il biraz hadisə yaşandı. Bəli. Bu marta biz konsert hazırlayırdıq, bu marta 45 yaşımı özəl olaraq qeyd eləyəcək. Təbrik edirəm yeri gəlmişkən. Amma çox sağ olun, çox sağ olun. Amma yenə nəsə belə, sən deyir, Ruslarda bir laf var, deyir, əgər Allahı güldürmək istəyirsənsə, onu öz planlarından danış. Bizdə də o məqam oldu. O yüzden də saxladıq irəliyən aylarda və yaxud da gələn eləyəcək. Çox maraqlıdır ki, illər bundan öncə ilk dəfə səhniyə çıxdığımda, ilk dəfə olan belə qeyri-adi kliplərdə, mən kəl qırtdırmışam başımı, bilirsən ki, bir ssenariyə uyğun, avtomobil qəzalarını çəkmişəm, ilk dəfə motosiklda mən klip çəkdirmişəm və maşının bu tərəfindən o tərəfinə sıçrayış edərək kaskadör trükları göstərmişəm, artıq o rozaya dönürəm. Yavaş-yavaş irəliyən aylarda görəcəksiniz özüm ki... Özüm özümə dönürəm deyəndə bunu nəzərdə tutursunuz? Bunu nəzərdə, sənətdə özüm özümə dönürəm. Bunu artıq başa düşdüm ki, bunları göstərmək vaxtıdır. Çünki niyə? Zamanında sadəcə özəl olaraq televiziyalar ifaçıları təqdim edirdi və tamaşaçı bizi televiziya ekranından gözləyirdi və maraqlı ideyalarımızı görürdü. Amma bugünkü gündə sosial media o qədər sürətlə gedir ki, inkişaf edir ki, biz məcburuq yenidən o əvvəlki özümüzü təqdim edək, tək televiziyada yox, həm də sosial mövqeydə. Bəli, doğru. İndi özəlin anonslarını neçə gündə görürsünüz ki, nə maraqlı məqamlar var. Biz televiziya işçiləri də həm də olaraq sosial mediyadan televiziya istəyirik, çəkək gətirək tamaşaçılarımızı. Bəli, əslində zaten sosial şəbəkələr də bugün materialı hardan götürür ki? Televiziyadan götürür də. Zaten. Bir neçə xəbər portalı var ki, onlar öz xəbərini istehsal edirlər. Bu da bir neçə xəbər portalını saya bilərəm. Hə, yəni, indi sırf əgər biz show biznesdir saytlarından danışırsa, məsəl üçün olay azın adını çəkə bilərəm mən bu mövzudakı. Özü öz xəbərini özü hazırlayır məsəl üçün. Bu başqa məsələ. Amma əgər bir sayt, bir xəbər portalı yenə də özəldən bir xəbəri götürüb verirsə, istinad verirsə, o onun məhsulu deyil. Onun məhsulu deyil. Bəli, o özəlin məhsulu. Bəli. Bu axşam rəqs dolu, musiqi dolu, hit dolu bir proqram sizi gözləyir özəldə. Dəyişilən libaslarla, dəyişilən performanslar və Roza Zərgəli bu axşam efirdədir. Bu axşam özəldədir. Axşamınız xeyir olsun. Как змея обвила шею твоя ревность тихой ночью и отчаянно душила меня. Стала черной орхидея, ты любовь всю обесточил, змея ревность отравила тебя. Эти
эти крики и истерики, ничего не прошу. У любви есть два берега, ссоры я ухожу. Ревность, подруга, злая ревность уничтожает. Ревность все разрушает, жжет без огня. Ревность, подруга, злая ревность любви лишает. Ревность опустошает, пусть счастлив, но без меня. Затушила сигарету, жертвой быть не в моем стиле. Королева мне идет суета. Я ж холодную вендетту ухожу на все четыре и дышу теперь свободно сама. Эти крики и истерики ничего не прошу. У любви есть два берега, ссоры я ухожу. Ревность, подруга, злая ревность уничтожает. Ревность все разрушает, жжет без огня. Ревность, подруга, злая ревность любви лишает. Ревность опустошает, пусть счастлив, но без меня. Ревность уничтожает, ревность все разрушает, жжет без огня. Ревность, подруга, злая ревность любви лишает. Ревность опустошает, будь счастлив, но без меня. Güzel, teşekkür ederim. Sahnemiz biraz daha fərqli bir şov izləmiş oldu hörmətli tamaşaçılarımız. Roza Zərgəli və onun rus dilli mahnılardan ibarət layihəsi çərçivəsində qısqanclığa aid gözəl bir mahnı. Ladies Gang, möhtəşəm, super geyimlər, əla idi hər şey və bizim yolçu bənddə qoşuldular, çünki mahnının aranjmanı onu istəyirdi. Uşaqlar o qədər cuşa gəldilər ki, gözəl qızları görüb, hətta Kazımı orada tək bıraxdılar, gəldilər yanımıza. Hər birinə təşəkkür, çünki musiqiçi belə olar. Doğrudur. Biz, hörmətli tamaşaçılarımız, bugünkü şounu birazdan izləməyə davam edəcəyik. Hələlik, mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət Berqa çaylarından gedir, hər evdə olan Berqa çaylarından istəyirəm. Bizim bu axşamki qonağımız Roza xanıma da hədiyə edək, çünki Berqa Azərbaycanın dadlı ləzzətli çayı olaraq müxtəlif çay çeşidləri təqdim edir. Hər kəs öz ağız dadına uyğun çayı seçə bilər. Mən biləm ki, Roza xanım daha çox yaşıl çay sevir və ona görə də mən Roza xanıma Berqanın təkcə yaşıl çayı deyil, həm də bir neçə çeşidlərindən ibarət bir hədiyə təqdim etmək istəyirəm ki, əhvalı daha yaxşı olsun. Qızlar, axşam çay içirik. Məşq edək də, hə? Məşq edək də. Gözəl, Berqa əhvalınızı dəyişdirəcək. Bizim verilişimizin bir də xüsusi dadlı, ləzzətli sponsoru vardır, hansı ki, doğma Azərbaycanımızın tarlalarından süfrənizə əldəmədən qablaşdırılaraq gətirilir. Onun adı Chipsim-dir. Chipsim brendi artıq illərdir ki, Azərbaycan bazarında öz rəqibləri ilə mübarizədə nömrə 1-dir. Çünki təbii kartofdan hazırlanır, təm təbii məhsuldur. Orqanikdir və olduqca dadlıdır. Chipsim, bu da bizdən səhədiyyə. Bunu da qızlardan yox, kökələri rəqsəliyə və bunu olanlar da yiyək. Bərabər axşam. Çünki ehtiyacı var kökəlməyə. Çünki axşama göz kökəlməlidir. Roza Zərgəli dəyişərək, fərqli libasda, saç düzümündə də olacaq dəyişmək. Hər şeydən. O zaman gözləyirik. Hey,
aranıyor. Ona haber edin, deyin ki sensiz yaşayabilmem, yaşamağın adı yok. Odu benim ömrüm, odu benim hayatım, onsuz öten ömrüm hayatımda adı yok. Tamaşaçılarımız özel şovsunu Roza Zərgəli ilə davam etdirir. Hörmətli tamaşaçılarımız, möhtəşəm. Uşaqların necədir? Möhtəşəm. Möhtəşəm libasınız, mahnınız, bu performans, bu şov möhtəşəm, özəldir. Bax, axırda tək idim, axırda sən də gəldin, heç onu mən də rəqs elədim. Tamamlandıq yəni. Uşaqlarım kimi. Tamamlandıq, gözəl. Aysel Rəqs qrupu, çox təşəkkür edirəm. Çox sağ olun uşaqlar. Həmşəkil kimi. İnanın, yəni bunların, bu uşaqların bugün səhər bir mahnını ver, axşama bir dənə səhnəci qursunlar ki, çünki peşəkar müəllimləri vardır. Buradan İradə xanım Əliyeva başda, qrupun rəhbəri İradə xanım Əliyevaya çoxlu salamlarımı çatdırıram. Allah can sağlığı versin. Aysel xanıma, Nigar müəlliməyə, Samirə xanıma, hər kəsə, bütün məktəbə. Əziyyəti keçən bütün qızlarımız, görürsün necə yaradıcı uşaqlar yetişdirirlər. Çox, çox. Və bu arada deyim ki, əziz valideynlər, övladınızda əgər rəqsə bir həvəs görürsünüzsə, mütləq bu məktəbə yazdırın övladlarınızı. Çünki bəyək bizim qonağımız Aşıq Əli idi dünən. Söylədim ki, bir ifaçı, yaxşı ifaçı ola bilərik, amma bir də onun tərbiyəsi, onun şəxsiyyəti də yerindədirsə. Səhnə mədəniyyətində zaten görünür bunu hamısı. Bəli, çox tərbiyəli, çox mədəni bizim gənclərimiz, yeni etmələrimiz. Çox sağ olun, çox minnətdaram. Növbəti proqramlarda görüşmək ümidi ilə. Mütləq. Çox sağ olun. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Biz studiyamızın ikinci mərtəbəsində özəlin bu axşamki qonağı Roza xanım Zərgəli ilə söhbətimizi davam etdirik. Bugün qaşdı-maşdı geyimlərinizlə, amma elə bilməyin ki, tək qaş sizdədir. Elə onu gördüm ki, özəl. Bizim bu özəl fincanımızda mən sizə qəşəng bir çay sizin. Bu yaxından ad günüm olmuşdu. Elə belə bir dənə fincan mənə özəl tasarım. Belə qaşdı? Hə, özəl media. Bir tərəfində özəl media yazdır, bir tərəfində də Roza Zərgəli yazdır. Görmən o çayniki hər yeri özümlə aparıram, yoxsa yox? Bunu deməli bizim üçün Həmid Nəbiyev hazırlayır. Mən ona çox təşəkkür edirəm və şov biznesdə bir çox ifaçıların mikrofonlarını da məhz qaşdı, o hazırlayıbdır. Bizə də bax belə bir özəl media fincanı və çaydanı hazırlayıbdır. Həmid Nəbiyev, çox təşəkkür edirəm. Tezliklə Roza Zərgəlinin mikrofonunu bəzəsin, rəhəngiz nəyini bəzəsin, mikrofonunu bəzəsin. Rəhəngiz xanım əl işidir, gözəm mənə də qaşdı qurdu. Rəhəngiz Allah verdi ya bax. Bir 7 il bundan öncə ad günümü tasarlamışdı. Çox bəyənirəm, ona görə parlaq şeyləri sevirəm. Mən Nəbi ilə danışaram da, görəm nə olacaq. Həmiddən. Hər halda ki, su qabı. Çünki mən son zamanlar su çox içirəm deyə məcbur.
su qabı lazımdır. O yüzden de ona rica edirik su qabı düzəldir. Mütləq, mən sizin bu istəyinizi çatdıracağım ona. Siz, sizinlə sonuncu dəfə iş prosesində deyil, yay mövsümündə İstanbulda görüşdük. Təsadüf nəticəsində gördüm ki, siz də İstanbuldasınız və biz görüşdük. Biz görüşdük və siz çox həyəcanlıydınız, çünki doğrudan da həyəcanlamağa dəyən bir layihə təqdim olundu. Bir sual verəcəm. Bəli. Dəydimi o əziyyətə? Yəni, burdan uçun, təyyarə ilə gedin, bunun təbii ki, xərci falan filan daha çox olacaqdır. Dəydimi o layihəyə, yəni bu qədər əziyyət? Kənardan görünən bilmirəm necə göründü, amma məncə haqq etdi və dəydi. Dəydi, hə. Nəyə görə söylürəm? Zaten biz sənin orada doya-doya artıq iş prosesində deyil, kulis arxasında deyil, sərbəst, telefonlarsız, rahat-rahat. Orada deyir, pıduşam, ürək-ürəyə söhbət edirdik. Zaten onda da sən ilk dəfə elə ekskluziv verirsin, qulaq asmışdın mahnını. Zaten o mənəm deyə, bundan da öncə dediyim kimi özümə qayıtmaq, o mənəm deyə ona dəydi. Çünki mən onu ləzzət ala-ala o işi gördüm və bütün ekipim Vüqar başda olmaqla yəni, çox tərəddüd eləyirdim də, amma hərəsi bir tərəfdən yəni, busan, bax, bunu da etməlisən, bax, bunu da təqdim etməlisən. Çünki bəzi vaxtı sənət yoldaşlarım, ifaçılar, məsəl üçün, belə deyim də, PR üçün və yaxud da hansısa bir məqam üçün söylüyürlər, məsələn. Mən bu falan şey bacarım, bunu eləyirəm, amma onun nəticəsi gəlmir. Yəni, olur havada o sözlər, özün də bilirsən artıq... Söz gəlişi. Söz gəlişi deyilir. Zamanında mən elə demişdim ki, rus dilində ifa etsəm, məndən mükəmməl bizim pop estrada səhnəsində ifa eləyən olmayacaq. Yəni, bu hava kimi göydə deyim. Qalmışdı mənim deyimim, amma sonra onu ifa etdim, ondan sonra ikinci trek gəldi, indi üçüncü trekimiz gələcək yaxın aylarda. Bunu, belə deyim də, sübut etdik yəni, yaxşı mənada ki, mən bunu hiss edirəm. Kütləsi yəni, kimdir bu mahnıları? Bunun kütləsi elə mənim dinləyicim. Belə bir fikir söyləyim sənə, mən Azərbaycan dilli kütləmi Bakı vaxtı ilə verilişindən yığdım. Klassik estrada musiqisi ilə, çünki hər efirdə, bilirsin ki, efirin əvvəlində, sonunda biz portret verilişlərinin, personajlarının repertuarından ifa eləyirdik. Məsəl üçün, bu Əbülfət Əliyevdirsə də onun repertuarından ifa eləyirdim, Şövkət xanım Mələk Pərəvadısa da onun repertuarından ifa eləyirdim və bunların hamısı canlı baş verirdi. Çünki həftə boyu hazırlaşırdıq, həftə sonunda çəkirdik, sonra həftənin hansı günü, məsələn, 3 də olub, 4 də olub, 5-ci günlərdə olub efirə gedirdik. Fərqli kanallarda fərqli olub. Onunla mən klasik estradanın biricisi olduğumu yaxşı mənada tamaşaçıma sundum. Pop estrada ilə də gəldi, baxmayaraq ki, vokal məktəbini qurtarmışdım və oradan transfer alıb pop estrada səhnəsinə çox çətindir əslində. Bilirsən ki, vokalçıların səsi düzdür, vokal məlahəti var, pop estrada amma onu tamam başqa formulirovkasını tələb eləyir. Onunla da illər boyu təqdim elədim. Artıq rus repertuarından da gördülər ki, əsil pop estrada ifaçısının ifasıdır bu. Bir sualda olacaq, həmən növbəti mahnıya keçid alacaq. Ümumiyyətlə, bu başqasının mahnısını oxumaq, həmkarının mahnısını oxumaq, bu işin profesional tərəfini soruşaq. Bu iş necə olmalıdır? Necə olur ümumiyyətlə? Yəni, məsəl üçün, Rozu Zərgəli mahnı buraxıb, elə o rus mahnısını götürək, klipini çəkdirdiyiniz, Pribalyala. Hə? O mahnının üstündən nə qədər müddət keçməlidir ki, sizin bir hansısa həmkarınız o mahnını götürsün, sevib, bəyənib, o götürsün, oxusun? Mən belə bir söz deyəcəm. Qırmızı Gülləri hətta Əli Kiramın özü belə bəstəkarı olduğu üçün özü belə oxumuşdu. Amma o, mən rus dilliyəm deyə o şirinlik, o mahnıda rus dilli publika çox sevir Qırmızı Gülləri. Çünki onlara yaxın artikuldan, artikulyasiyanı oxumuşam. Əli Kiramın özündə belə mükəmməl alınmamışdı. Yəni, bu mahnı artıq biçilib mənə. Eyni ritim Pribalyalı heç 6 ay yoxdur, bir çox şov proqramlarda gənclər oxuyurlar, heç nə də demirəm, yenə də məndəki kimi alınmır. Ümumiyyətlə, mən fikirləşirəm ki, mənim özüm belə heç bir sənət yoldaşımın mahnısını risk edib tutmuş mahnısını oxumaram. Çünki o biçim onların üzərindədir. Amma Karifey sənətkarlarımızın mahnısını yeni amplada, yeni janrda təqdim eləyərəm. Yeganə dünyaca məşhur ifaçı var ki, onun repertuarını təkrarlamışam. Bu, Alla Pugaçovadır, onu Lübov Baxoca ilə sonunda oxumuşam və çox mükəmməl oxumuşam. Bunu Alla xanım özü də sosial mediyada bir neçə il bundan öncə yazdı.
və женщина, которая поёт onun repertuarından Givi Usnashvili aranjirovka etmişdin. Kabardin-Balkar yazarının şərəfinə mən bunu oxumuşdum Kaysın Kuliyevin və Kabardin-Balkariyada bu düz 2 il yayımlardan düşmədi. Və onu da Alla Pugaçova çox bəyənmişdi. Bu biraz hərdən bizim zahiri görünüşümüzü tamaşaçı daha çox müzakirə edir sosiumda. Amma gördüyümüz mükəmməl və tədqirə layiq işlərimizi görmürlər. Yəni belə deyim, indi ola bilər Rusiyada Alla Pugaçova elə də sevilmir və yaxud da nəsə deyilir. Amma Alla Pugaçova kimi nəhəng ifaçı, başqa bir gənc, ondan yaşca çox gənc olan ifaçının ifa tərzini öz mahnılarında bəyənməsi bu nadir haldır. Necə ki, bizim Zeynəb xanım Xanlarova hər kəsində təkrar olunan onun ifalarını, təkrar olunmaz ifalarını təkrar etdikdə fikir bildirmir. Məsəl üçün, o iki qarifəy sənətkar var ki, onların repertuarlarına müraciət edirəm və sevə-sevə də ifa edirəm və onlardan da gözəl sözlər işitirəm. Gözəl, gözəl. Roza Zərgəli repertuarının ən qaynar hitlərindən biri gəlir. Biri gəlir. Amma ekskluziv qoy deyim sənə. Buyurun. Həmin bu hitimizi Murad Arif illər bundan öncə mənim üçün yazdı və mən 2010-cu ildə səhnəyə geri dönüşümlə təsadüf etdi. İrəliyən aylarda yeni klip, yeni aranjman, Ateş. Yeni postanovka məhz Ateşdə olacaq. Möhtəşəm. Bu da bir yeni bir xəbər, özəl bir xəbər qonağımızdan. Amma indi elə sevdiyiniz versiyada, fərqli performansda Roza Zərgəli oxuyur. Ateş. Bu nədir yenə də sual?
Biz davam edirik. Studiyamızın ikinci mərtəbəsində Massimo Mebelin xüsusilə özəl üçün göndərdiyi bu rahat kürsümüzdə söhbətimiz davam edir. İstəyirəm olmazlardan da. Kraliçalara layiq. Bəli. Divanınız var, kreslonuz var, heç getməyimiz. Rahat-rahat əyləşin. Söhbətimizin maraqlı olması üçün oturacağımız məkan rahat olması çox önəmlidir. Olmazlardan istəyirəm danışım. Roz Zərgərli üçün olmaz dediyi üç məqam. Söhbət şov biznesinə gedir. Mən sizin həyatınıza müdaxilə eləmək istəmirəm. Məsələn, mənim özəl musiqi aləmində. Bir dənə söz deyim ki, Kazım, Roza üçün səhnədə olmazlar. Nədir? Mən belə deyərdim. Olmazlar odur, mənim şəxsi həyatımda ümumiyyətlə nə baş verirsə versin, sevgimi, qəmli, kədərli bir günmü, uğursuzluqmu, nə olursa olsun, bunu tamaşaçı bilməyəcək. Bu bir. Və bu tamaşaçı bundan mənlə bərabər stres yaşamayacaq. Bu mənim üçün olmaz. Azərbaycan estrada səhnəsində olduğum üçün heç bir, mənim çox yaxşı rəfiqələrim var, star pilləsində oturan rəfiqələrim də var ki, onlara bəzi geyimdə stoplar yoxdur, yəni qadağaları kəndindən qadağa qoymurlar. Amma məndə o qadağalar var. Geyim qadağası. Geyim məsəl qadağası. Məsəl üçün hansı geyimi olmaz? Məsələn, mən bikinidə, yəni bodidə, bikinidə çıxa bilmərəm. Şəkil çəkdirməz. Baxmayaraq ki, mən çəkdirsəm bum olar. Atəş olar. Atəş olar. Amma etmərəm. Səbəb o səbəbdəndir ki, bəlkə mənim səhnəyə gəlişimlə bərabər artıq övladım var idi deyə onu düşünərəkdən, sonra övladlarım da oldu, onları düşünərəkdən bəzi şeylərə zamanında qadağa qoymuşam deyə yaş keçəndən sonra o qadağanı ləğv etmək daxildə olmur mənim üçün. Məsəl üçün, bəlkə də 20 yaşımda çıxsaydım səhnəyə, o qadağa məndə olmayacaqdı. Amma artıq mən uşaqlarımla bərabər səhnədə böyüdüm deyə, övladlarımla bərabər. Ona görə o qadağaları özümə qoydum. Bəli, açıq detay ola bilər, dekalite ola bilər, amma onun hamısı qıvamında olar. Çərçivədə olar. Bu mənim artıq özəlimdir. Və üçüncü olmazsa olmaz. Bugünə kimi 23 ildir ki, peşəkar səhnədəyəm. Hələm heç bir sənət yoldaşım deyə bilməz ki, mən onun ardıca haradasa nəsə demişəm, mümkünatsızdır. Deyəcəyim sözün hamısı üzə deyilir. Və heç bir sənət yoldaşım deyə bilməz ki, bir möhtəbər tədbir var idi, Roza o, məsəl üçün, tədbir yəsinə deyib ki, əşi, nəyə isə, məsəl, Kazım gəlsin. Yəni, axıca danışmam. Ardıca danışmıram və heç vaxt heç kimin çörəyinə bayısı olmuram. Ona görə də hər zaman Rozum yerindədir. Bu qədər. Bu qədər. Üç olmaz. Üç. Roz Zərgərli üçün ümumiyyətlə show business yəni deyə bir sfera vardır. Yəni bizim bugün bizim çalışdığımız sahəni biz show business adlandıra bilərik. Yəni. Show business əgər belə məcazi mənimdə alayı, show business əgər mənim özüm. İstəsəm show-da oluram, istəsəm biznesdə oluram, istəsəm o show-unu da görürəm hər kəsdə, onların biznesini də görürəm. Amma bizdə o anlam yoxdur, onun indi vaxtında... Yoxdur. ATV-də çalışmışsan, radyoda da hələm də çalışırsan, ATV-nin dövründə o show biznes bir brand kimi söz birləşməsini etdi, maqazin verilişləri və elə də qaldı. Əslində o show biznes vaxtında da olmuyub. İndi mənlə razılaşarsan, indi də yoxdur. Sadəcə layihələr var, o layihədən geri dönüşlər var və onu öncə, hər kəsdən öncə edən isimlər var. Revolusiya ruslar deyirə, inqilab edən ifaçılarımız var. Sadəcə o inqilab edən inqilabçılarımız var və onlar onun geri dönüşünü görür. Amma show business deyə bir şey yoxdur. Hər kəs üçün bu anlayış, bu söz ümumiyyətlə başqa mənalar kəsb edir. Məsəl üçün, mənim üçün show business nədir? Mən öz adımdan danışım. Mənim üçün show business odur ki, siz məsəl üçün bir albom buraxırsınız və ondan alboma deyək ki, siz 50 min manat pul xərcləmişsiniz və ondan 100 min manat pul qazanmışsınız. Bəli. Bu mənim üçün show businessdir. Bəli. Sizin üçün show business ümumiyyətlə nədir? Mənim üçün show business zaten bax, biraz bundan öncə bu show adlandıraq, amma bu show deyil, bu sadəcə qurulmuş məqamlardır özəl veriliş üçün, özəl təqdimatdır. Show mən dünya çapında olan starların showsuna show deyirəm. Məsəl üçün, Kristina Aguilera, Madonna, Beyoncé, Shakira, futbol çempionatı olur Jennifer Lopez-dən, Shakira çıxır, yaxud da Beyoncé çıxır. Bax, show odur. Və hətta Rihanna bu yaxından bahalı tövdə olması belə şoyudur. Yəni hamilə dedim, görəsən bu niyə ayaq yalandır? O sadəcə elə o qədər tamaşaçıdan, onu sevənlərdən
enerji alıb ki, qız ayaqqabısını çıxardıb, o şoudur. Odur şou, bizim şou, biz sadəcə, bizimki biznesdir. Təqdim elədik, qazandıq. Qazana bilmədik, bir də təqdim elədik, bir də qazandıq. Şou, şounun biznesi odur. Sən heç nə etmirsən, sən sadəcə oxuyursan və öz ifaçılığınla məşğulsan və ifaçılığına nə daxildirsə onunla məşğulsan. Amma əgər ki, sən həmi prodüserlıq eləyirsən, həmi efir danışırsan, həmi geyimi eləyirsən, həmi mahnı seçirsən, aranjirovkada gezdir, gecələr aranjirovkada oturursan. Yəni, belə deyim də, bu artıq o deyil. Yəni, dünya şöhrətli starların bugünə kimi də vokal koçları var. Yəni, türkçə deyək də, vokal müəllimləri var. Bu dəqiqə mən desəm ki, mən bu yaxından efirlərin birində də elan etdim ki, demişdim ki, lazım olsa dəstgah muğam da oxuyaram, Qəzənfər müəllimlə məşğul oluram, bu yaxında sizə muğam parçalarda ifa eləyəcəm. Bu yaşında muğam örgənir, yəni belə reaksiya. Siz sevinməlisiniz ki, sizin qarşınızda çıxan sənətçi olduğu yerdən kifayətlənmir. Olmadığı tərəflər də sizə vermək istəyir. Bu fədakardır. Siz bu deyirsiniz ki, deyirlər filan, siz onları kafanıza çox takmıyın. Kafama takmıram zaten. Takmıyın, ondan sonra mağazını okuyun. Ona görə də kafama takmadığım şarkılarım var ki, Türklə demişkən, indi gəlsin, elə kafama takmasın. Gəlsin, eşidək. Çox gözəl bir mağnıdır. Bu da Türk dilində oldu. Niyəsə son illər görəm ki, fərqli-fərqli dillərdə bu yaxından fransız dilində mağnı gələcək. Yəni, bunu da biləsiniz. Özəl məni yaman danışdırdı bugün. Hələn bu... O, bəyat edin, studiyadakı o qarşı tərəfdən deyir sizi asıdır. İndi mən də sizə o enerjini edirəm, siz danışırsınız. Aynən, öylə. Bir də ki, mən bir söz deyim. Özüm də aparıcı qismində olduğum üçün, Kazım, mən sevirəm dinləməyi bacaran və sənin danışdığından nəticədə yeni sual doğan aparıcıları çox sevirəm. Sən də onlardan birincisi. Məsələn, razıyam. Qarşı tərəf, mən özüm də qonaq qismində bəzən oluram. Görəm ki, aparıcı ümumiyyətlə mənə qulaq asmır. Onda mən də ona istədiyimi verə bilmirəm. O, məndən istədiyini ala bilmir. Və sonra bir daha o efirə getmirsin. Heç vaxt. Mən də eləyirəm. Takma kafana, bunu da sən. Takma kafana. Gelen güne doğru koş, giden gitsin kapı açık, geri dönse affetme, kendine çok kapanma, kendini üzme, boş ver boş, takma kafana takma, kendini bu kadar bırakma, takma kafana takma, abi her şey olur hayatta, takma kafana takma, kalbini bu kadar yakma, takma kafana takma. Abla her şey olur hayatta. Duydum ki her gün gece içip içip ağlıyor. Hatıralar defterin bakıp bakıp kapatıyor. Senden iyisini bulamaz ki, bulsa da sen olamaz ki. Sen bu aşkın şarabısın, sensiz bir an kalmaz ki. Takma kafana takma, kendini bu kadar bırakma. Takma kafana takma, abi her şey olur hayatta. Takma kafana takma, kalbini bu kadar yakma. Takma kafana takma, abla her şey olur hayatta. Abla her şey olur hayatta. Takma kafana takma, kendini bu kadar bırakma. Takma kafana takma, abi her şey olur hayatta. Takma kafana takma, kalbini bu kadar yakma. Takma kafana takma, aşkım her şey olur hayatta.
Aşkım, hər şey olur həyatda. Abla! Özəldə Roza Zərgəli rüzgarı birazdan davam edəcək. Hörmətli tamaşaçılarımız, biz onu həmən özəl kulisə yola salırıq. Çünki növbəti libas, növbəti performanslar özəl şovda. Я не услышал эту ложь от тебя, что ты боишься так меня потерять. И ты с надеждой смотришь в мои глаза, как жалко, что мне уже по барабану. Гуляю в баре, и я не с тобой танцую, и я не тебя целую. И ты пьяный, за руку тянешь, просто уйди. Bir performans, super bir performans həqiqətən də. Amma mən susa bilmərəm, çünki bu mənim işimdir. Roza xanım, üzürlü sayın. Özə xüsusilə əgər ki sponsorlardan danışıramsa, Azərbaycanın ən dadlı, ən ləzzətli çayından danışıramsa, çünki verişimizin baş sponsoru məhz Berqa çayıdır. Azərbaycanın dadlı, ləzzətli, hər gün evinizdə dəmlənən Berqa çayı istədiyiniz çeşidi seçərək əhvalınızı yaxşı edə bilərsiniz. Jasmin ətirli çayları. Dream, Enjoy, Bergamot hər bir ətri olduqca dadlı və ləzzətlidir. İftardan sonra isə çayın ayrı bir ləzzəti var. Çayın ən yaxşısını seçin. Berqa əhvalınızı dəyişdirəcək. Verişimizin xüsusi sponsoru isə Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Çipsim çipslərdir. Şəhərin bütün mağazalarında soruşa bilərsiniz. Çipsim Azərbaycan məhsulu olaraq tam təbii kartofdan hazırlanır. Dadlıdır, ləzzətlidir və ona görə də əziz valideynlər, övladlarınızın çox sevdiyi çipsləri onlardan məhrum etməyin. Ona görə ki, dediyim kimi, təbii məhsuldur, orqanikdir. Və tatlıdır. Nuş olsun, Çipsim Doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Mən həmişə belə təqdim edirəm də ARB TV-ni, Doğma ARB TV-ni. Bilirəm, sizin üçün də bu belədir. Və biz özəlin də, bir özəlin də sonuna gəldik, çatdıq. Mən sizə təşəkkür edirəm. Ona görə ki, mən çağırdığım qonağın həmişə görürəm də kim necə gəlir, kim necə hazırlaşır. Siz bugün xüsusi hazırlaşmışdınız. Biz indi kulisi göstərə bilmirik. Amma yəni saçlar dəyişdi, geyimlər dəyişdi, makiyaj dəyişdi, hər şey dəyişdi. Yəni bu bizə olan hörmətinizdən ilə gəlir və təbii ki öz sənətinizə və öz çıxışınıza olan hörmətdən irəli gəldi. Ona görə mən sizə çox təşəkkür edirəm Roza xanım. Bu axşam bizə fərqli şov göstərdiyiniz üçün. Sizə təşəkkür bildirirəm. Niyə? Mən hər zaman efirlərə qonaq təşrif buyuranda, ifaçı qismində gələndə, hər zaman aparıcılıq tərəfində olduğu üçün mən burada olan və televiziya olan əziyyətli görüb, dəyərləndirib elə özəl gəlirəm. Niyə? Çox sağ olun. Çünki siz də həvəsdən gözləyirsiniz. Biz uzun müddət bu özəl gecəni
tasarlamaq istəyirdik Türkiyədə demişdi, amma hər dəfə deyirdim ki, bir dəfə bir tarixə düşdü, sonra biraz məqamlar oldu, alınmadı və hər dəfə də inan ki, o tarixlərdə özəl hazırlaşmışdım. Təsəvvür bu qədər performansı biz iptal edib yenidən ideya. Çünki bir ay üstündən keçəndən sonra ideyanın deyəsən ki, köhnəli vardı, yeni bir şey lazımdır. Ona görə hər bir əməyi keçən insanın musiqiçilərdən tutmuş, kadr arxasında olan hətta efir aparatı arxasında duran rejissor otağında olan hər bir kəsə təşəkkür edirəm. Çox sağ olun, Rövbə. Və ən böyük təşəkkür bizim tamaşaçılara düşür. Çünki onlar da məncə bizim qədər, bizim əziyyətimizi görüb, bizim qədər zövq aldılar bu gecədən. Məncə də, çünki onlar fərqli bir görüntü, fərqli bir şov və mən bunu deyim, təbii ki, heç bir kanalın, heç bir verilişin xatirinə dəyməsin, hamısı dostlarımızdır, amma mən sizin hələ indiyə kimi heç bir verilişə belə hazırlaşdığınızı görməmişdim. Yox, mən də sən dedim ki, özəl olaraq özəldir. Ona görə də yaxşı ki, varsınız. Yaxşı ki, sən də varsın, yaxşı ki, tamaşaçılarımız var, yaxşı ki, özəlləriniz var. Və yaxşı ki, varsa mahnısıyla da bugünkü özəli yekunlaşdırırıq. Gecəniz xeyirə qalsın. Başqa bir insan idim Səninlə mən dəyişdim Həyatıma gəlişim Çox şeyləri dəyişdim Başqa bir insan idim Səninlə mən dəyişdim Heç ağlımdan keçməzdim İnan ki, düşünməzdim Ən içdən duygular İnan ki, düşünməzdim Ən içdən duygularla Bağlanaram sevgilim Mən xoşbəxtəm ki, sən varsan Mən xoşbəxtəm yanımdasan Dünya bir yana, sən bir yana Sən ömrümün yarısısan Mən xoşbəxtəm ki, sən varsan İnan ki, düşünməzdim Ən içdən duygularla Ağlanaram sevgilim Heç ağlımdan keçməzdim İnan ki, düşünməzdim Ən içdən duygularla Bağlanaram sevgilim Hey, mən xoşbəxtəm ki, sən varsan Xoşbəxtəm yanımdasan Dünya bir yana, sən bir yana Sən ömrümün yarısısan Mən xoşbəxtəm ki, sən varsan Mən xoşbəxtəm yanımdasan Dünya bir yana, sən bir yana Sən ömrümün yarısısan Mən xoşbəxtəm ki, sən varsan Mən xoşbəxtəm yanımdasan Dünya bir yana, sən bir yana Sən ömrümün yarısısan Mən xoşbəxtəm ki, sən varsan Mən xoşbəxtəm yanımdasan Dünya bir yana, sən bir yana Sən ömrümün yarısısan Yaxşı ki, varsan Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl.